bunu kim bu cinayeti törətdi və niyə görə törətdi? Qaynatanız. Tək qaynatanız mı, bir dəvizsiniz? Yox, yoldaşımla ikisi. İkisi birləşdilər. Aha, qaynatanla deməli yoldaşı birlikdə. Aha, sonra? Eləcə, maaş üstə düşdü bizim davamız. Aha. Dedim, sən evə Afrada xalmağa pul lazımdır, evə aynılmalı, heç nə yoxdur. Dedim, mən dədəmə verirəm pulu, xoşdursan da, xoşdursan, özüm elərsən. Sonra savaşdıq oydu, sonrasına xəbərim olmadı. Biz onu da gördüm ki, yerdə zon ağlıyor. Sizi vurdular ki, daldın? Hə, arxadan vurdu, bilmirəm, qaynatan vurdu. Nədən vurdular? Bilmirəm, valla. Xurşusu itirdiniz, vuranınız? Hə, vurdu, yıxıldım, ağzışa yıxıldım, uzandım yerə də xəbərim olmadı. Amma otaqda kim var idi ki? Yoldaşımla ikimiz idik. Hə, daldısa adam olmağını görmədim ki, kim var mənimlə arxaya. Bəs kimyalı məhəllədə tökəni görmədiniz, kim tökəni? Yox, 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 görmədim. Ona da bir də görə, ayrı nasıl görəncə, yanıram. Yaxşı, niyə siz hüquq mühafizə orqanlı məhdaşlarına məlumat vermədiniz? Dedi, desin. Qaynasan, dedi, hə. Yaxşı, bu 5 ay bundan əvvəl bu hadisə baş verdi və sizi atanız neçə vaxtdan sonra evinizə gətirdi? Ondan 4 gün sonra gəldim. Bəs 4 gün sonra sən gəldin evə, gördün ki, sənin arxandan gələn yoxdur, bunlar heç maraqlanmırlar, xərci özünü çəkimsən özünə. Hə, dərmanı var, iynəsi var, filanı var, hə? Bunlar sənə nə dərman pulu... Heç nə eləmir, heç nə. Nə dərman pulu aldılar, nə bir şey və əllərini çəkdilər sənlə. Niyə sən onda polisə müraciət eləmədin, onda daha... Ayaq hədə qorxu yadaşı, sən ev alı veriləyəcən, heliləyəcən. Hə, onda günah sənin atandadır. Buna sənin atandadır. Ay kişi. Sən atana demişdin. Sən gəlmirsən, 5 gündən sonra qızın əvvəlki yüzünə baxın, biz göstərib gördün nə gözəl gəlindir, yazıq, anası ölmüş. İndi biz bunu yaxından göstərə bilmiriyə, çox. Çox belə icazə yoxdur. Siz onun üzünü, gözünü görsəniz, siz dəhşətə gələrsiniz. Yəni, bu boyda cinayət olar. Deyir ki, mən birinci gündən atama demişəm ki, onlar mənə belə eləyiblər. Nə gizlədirsiniz? Nə sir var burada? Burada nə sir var? Ay Şəfqət xanım. Ata qorxur onlardan. Niyə qorxursan sən onlardan? Ay kişi, götür mikrofonu. Ay Məhəmməd dayı. Bu qurban səhv. Ona görə onun dili ağzı yoxdur. Ona görə təsar olalım sən. Necə? Görürlər, fağırdır, heç yerə əl atan verəcək. Fağırlığından istifadə edirlər. Hə, eyb yoxdur. İndi görəcəklər. Nə qədər fağır olsa belə, evladı onu görünə vəziyyətlədir. Anam var. Var, var. Bəs anan, o da fağırdı. Dünən məhsə olsun, dedə qıza baxır, deyə gəlmir. Xəstə şağına baxır. Ay Gülşah xanım, siz ki fəyalsınız. Siz niyə gizlətdiniz? Biz ayrıydıq, biz ayrıydıq. Mən dedim, bu dedir ki, dəyəmə lazım verir xala. Şikayət eləmək qorxuram. Yaxşı, indi bizə məlumat göndərir ki, bu qız Çində ərdə olub. Olsundur. Bir dəqiq, olsundur. Hə? O verirli qeydir o. O verili vaxtı bitti, çıxdı, getdi. Ondan çoxdan ayrılmışam. Bilirəm, sən ərdə olmuşsan Çinli ilə, sonra ayrılmışsan, bundan ailə qurmuşsan. Burada nə var ki? Ondan çoxdur, ondan təzəcə ailə qurmadı, ondan qədər ondan sonra. Mənəbə, bu Çinlini haradan tapmışdınız? Kənddə aynan satırdı. Kənddə aynan satırdı. Yorda, Lənkəranda qaladı, o ki, ikisini haramışdı. Bu kişi kimə gəldi qızı verir? İndi mən bunları tanımıram elə ikincini. İndi demirəm, o da bir vətəndaşdır, o da bir insandır, mənim sözüm onda yox. Bu qızı niyə bax, sən bilmədiyin adama, Çinli, ona niyə vermirsən ailəsini tanımadın, anasını, atasını tanımadın, ay Məhəmməd dayı. Gül kimi gözəl göyçək sənin qızın var, çirkin deyil, küfür deyil, ondan sonra sən niyə bu qızı başından, aaa mən deyəsən bunları toyda da görmüş, İnstagramda var idi belə bir şey, toyları filan, hə? Həmin qızdır bu? Haa, yadıma gəlir bunlar. Bu kişinin evdə heç nədən xəbəri yox. Yadıza gəlir, yayılmışlar toy görüntüləri. Maşına özün bastırdı ya oğlan, Çinli. Sonra sən də itələdin onu. Aa, o görüntülər mənim yadımdadır. Mənə bax, nə məsələ idi? Bu Çinlinin anası, atası gəlmişdi sən. Oradan gəlmişdi. Oradan gəlmişdi, şeydə qalırdı, Cəlləbadda. Çinlinin hansı şəhərindən idilər bunlar? Valla bilməm, hansı şəhərindən. Burası onun vaxtı qutardı. Pekin var, məşhur məşhur. Vaxtı qutaranda ailə də bitdi. Vaxtı qutaranda getdi ki, qayıtacaq da qayıtmadı. Gedib, qız getmək istəməyib. Hə. Ona görə də məcburiyyət daxılda qalıb ayrılıblar. Düzdür. Qız aparmaq istəyirdi Çinli. Dedi, ərtul rahlayıb, onu da keçirdim, oran vətəndaş ayağına da. Hə. Elə oldu, getdi də onlar... Bəs yaxşı, niyə qoymadın? Gedəydi Çində, o yaşayaydı da. O elə belə nəsər cüzəsin, gələ pul lazım idi, cüzədə keçirdi də bura, sənətlə. Bəs yaxşı, sən bilirdin ki, bu qızı, bu qədər, bu oğlanın belə şeylər var, niyə qızı verirdin ona?
O bu dikkatli kesedi adam tapmadınız kızı vermeye. Evet, yaxşını tapsaydım bu şeyde gelmesin. Can, yazık, düz deyil. Değil, yaxşını tapsaydım verelim. O da Fatma Hanım'ın işine döndük. Elgiz Bey, ben çok özür istedim. Onu yandıran insanlar da günahkardı. Ama çok özür istedim. Belki beni kınayacaklar. Valideynler. Ama valideynler günahkardı. 5 ayda bu uşağı, bu kızı böyle saxlayırlar. Orada artık bütün yaraları iltablanıb. Belki sepsiz başlayıb. Hanım deyir ki, üşütmeleri, titremeleri var. Belki de başlayıb. Böyle ihtimal artık sepsiz başlayıb. Yani insanı ölümə məhkum ediblər 5 ay ərzində evdə. Can, bu can, can, dözülməz can, bir şeydir. Necə olabilir ki, ata olan bəndə, o şeydə, nə doğru, rəhmətli Mirzə Leyfər Sabirdə belə bir söz var, deyir, ölümə. Necə sən evladına laqeyd qalıbsan sən? Mənə baxın, ben Məhəmməd dayı, bunu siz evde müalicə edirsiniz, dərmanla falan. Bu cür ağır xəstələrə müalicə eləmək olar. Heç yeri gitmir. Niye gitmir? Bura gücündən gətirmişəm, bana inanmışsın, soruş. Aparmayın da, doğru. O geliyor, mən xarmaqlaşı olar. Ay, yalvarmaq lazım deyir. Hüquq mühafizə orqanlarına müraciət eləmək lazım. Ondan da əlavə xüsus müalicə olmalı. Xəstəxanaya müraciət eləmək lazım. Mikrof kişiyə, virus kişiyə bir yazıq öyle eləyəm. Mərkəzimiz var. Valla sizi deyir, gəlmişə boşuva dönərsiniz. Qurban sizə. Könül. Şəfiqə bacımı, sizi deyib gəlmişəm. Getmirsən? Evə gedirəm. Yox, deməklə deyil. Aa, deməklə deyil. Xəstəxanaya. Hə? Mərkəzimə. Niyə getmək istəmirsən xəstəxanaya? Yox, yox, yox. Ay qız, sən ölərsən, yazmasan. Heç kim deyə. Nə? Yox, yox, gezmirəm.